Davam edirik. Səhər saatlarında paytaxtın Sabunçu rayonunun Ramana qəsəbəsi ərazisində 2004-cü il təvəllüdlü Nağıyev Xəyal Əbülfətoğlunun kəsici alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Cinayət əməlini törətməkdə şübhəli bilinən 2008-ci il təvəllüdlü yeniyetmə saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Burada akşam geldim çörek almağa, gördüm ki bir nəfər yıxılıb yerə, əlində obisi də bıçağı atdı, qaçdı belə bir də bu tərəfə. Burada işləyən uşağıdır. Gəliblər burada müqayisə eliblər, nəsə pulu gətirib kassanın qabağına. Bu da deyib atmadı kassanın qabağına. Heç nə çıxadı, heç də burada bıçaqlayıbdır ərazidə. Mən də heç nə çəri girəndə baxdım qaçdı. Bu da uşaq da yerdə qalmışdı. Sonra yoldan bir maşın saxladıq, qoydular maşını aparırlar Sabunçu xəstəxanasına.